Ramazan elə bir aydır ki, sizin bu ayda səmərəsiz olmamağınız lazımdır. Əksinə siz çox məhsuldar və faydalı olmalısınız. Bu işinizdə, biznesinizdə, təhsildə, yəni ümumən hər yerdə özünü göstərməlidir. Ramazan tətil etmək zamanı deyil və çox təəssüf ki, bir çox insanlar sübhə qədər oyaq qalırlar. Yatmaq əvəzinə boşuna vaxt keçirirlər, daha sonra isə iftara az qalmışa qədər yatırlar və bu beləcə davam edir. Gecə yatmaq əvəzinə səhərlər yatırlar. Ancaq bu çox yanlış bir şeydir, hələ-hələ Ramazan ayında. Bu Ramazanın əsas qayəsi deyil. Ramazan ayında gecə namazları, təhəccüd namazı çox önəmlidir. Ramazan ayında 5 vaxt namazlardan əlavə daha çox gecə ibadəti etmək üçün fürsətdir. Bu ayda təhəccüdlərin, yəni gecə namazlarının sayını artırmalısınız. Bu ayda etməli olduğunuz çox şeylər var. Təhəccüd namazlarında Allah Təalanın Quranda da bildirdiyi kimi aram-aram Quran oxumaq lazımdır. Təravih isə gecə namazlarına bir hazırlıq kimidir. Amma təravih namazlarına çatmasanız və yenə də təhəccüdə qalxsanız, bu da sizin üçün çox xeyirlidir. Biz mənəviyyatımızı bu Ramazanın necə daha məhsuldar, daha fərqli bir Ramazan edə bilərəm fikrinə yönəltməliyik. Digər bir tövsiyəmiz isə budur ki, əgər təravihləri qaçırmısınızsa, işə namazı üçün məscidə gedin və cəmaatla işanı əda edin. Daha sonra isə fəcr namazı üçün də məscidə gəlin. Bu, sizin üçün çox faydalı olacaqdır. İşadan sonra evinizə gedin ki, sübh üçün də enerji yığa biləsiniz. Və növbəti gün sübh namazına da yenidən məscidə gəlməyiniz gözəl olardı. Rasulullah sallallahu aleyhi və səlləmin etdikləri ən doğru olandır və biz onlara inanmalıyıq. Və Peyğəmbərimiz deyir ki, əgər siz işə və fəcr namazları üçün namaza, yəni məscidə gəlsəniz, bütün gecəni ibadət etmiş kimi olursunuz. Buna inanaraq bu iki namazı beləcə əda etsək və əsasən də bunu bu ayda vərdiş halına gətirsək, çox gözəl olar. Əgər işə və sübh namazlarını məsciddə əda etsək, həyatımız çox məhsuldar olar. Allah sizin həyatınıza, gecənizə, gündüzünüzə bərəkət verər və bununla da çox faydalar əldə edərsiniz. Bu ay isə mükəmməl vərdişləri əldə etmək zamanıdır. Amma bu işləri sonradan davam edə bilməyəcəyiniz şəkildə həddən artıq etməyin. Bunu Ramazanda vərdiş halına gətirsəniz, bu növbəti aylara da sirayət edəcəkdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.